İnfatura 200-ə yaxın iştirakçı qatılıb. Nuh Diyarı Naxçıvan adlı səfər çərçivəsində iştirakçılar ümumilli liderin abidəsini ziyarət edib və Heydər Əliyev muzeyində olublar. Tur iştirakçıları Ulu Öndərin həyat yolunu və zəngin fəaliyyətini əks etdirən sənədlər, fotoşəkillər, xatirə əşyaları və digər eksponatlarla tanış olublar. Müzeden çok etkilendim. Bir ülkenin lideri ancak bu kadar güzel bir müzede anlatılabilir. Her şey açık açık anlatılmış, duyguları aktarılmış, yaşantısı aktarılmış. Daha sonra Naxçıvan Biznes Mərkəzində açılış mərasimi keçirilib. Biznesdən biznesə formatlı görüşə qatılan Azərbaycan, Türkiyə və İranı təmsil edən turizm şirkətlərinin nümayəndələri əməkdaşlıq perspektivlərini qiymətləndiriblər. Bildirilib ki, turizmin müxtəlif sahələri üzrə əməkdaşlıq üçün geniş imkanlar mövcuddur. Gördüğüm kadarıyla da Türk turistlerin ilgisini çekecek yerler var. Türk turistlerin ilgisini çekecek yemekler var burada. O yüzden tahmin ediyorum ki bu toplantılardan sonra bir iki tane daha böyle bir görüşme yaptıktan sonra Türk turistlerin Naxçıvan'a daha çok ilgi çekecektir. Ordubad rayonuna sefer ederek şehir gezintisinde olan qonaqlar rayonun turizm imkanları ile yakından tanış olublar. Aysən Ələkbərova, Qahirə Hüseynova, Sərxan Daşdəmirov, İTV Xəbər, Naxçıvan.